Regionlarda toxum mağazaları açılacaq. Dövlət Toxum Fondunun sədri Emin Əliyevin sözlərinə görə bu mağazalarda yerli və xarici sertifikatlaşdırılmış toxumların satışı həyata keçiriləcək. Burada şimal zonasını əhatə edə biləcək fermerlərə keyfiyyətli və ən əsas o amildir ki, sertifikatlı toxumların satışını təşkil edirik. Elm və praktika sübut edib bilirsiniz ki, sertifikatlı və keyfiyyətli toxumun əkilməsi ən azı istifadəsi ən azı 20-25% məhsuldarlığı artırır. Ona görə biz tövsiyə edirik ki, fermerlərimiz mütləq sertifikatlı toxum istifadə etsinlər öz fəaliyyətlərində.